5-ci fəsil. Rasulullah sallallahu əleyhi və səlləmin saç saqqalındakı ağ tüklər barədə varid olanlar. Qatədə rəhməhullah demişdir: Mən Ənəs ibn Malikdən soruşdum. Peyğəmbər sallallahu əleyhi və səlləm saçlarını boyayardımı? Dedi: Xeyr. Onun gizgahlarında bir neçə ağ tük var idi. Lakin Əbu Bəkr saçlarını xına və kətəm ilə boyayardı. Bu hədisi Müslim və Əbu Davud rəvayət etmiş. Hədis səhih hədisdir. Fəsildə ağ tüklər deyilir. Bu fəsil də əvvəlki birinci fəsilə aiddir. Peyğəmbər s.ə.v-in xilqətinə aiddir. Müəllif bu fəsildə Peyğəmbər s.ə.v-in saç saqqalındakı ağ tüklərin harada və nə qədər sayda olduğunu bəyan edir. İndi oxuyacağım hədislərdə aydın olacaq. Bu hədisdə artıq o ağ tüklərdən başının hansı tərəfində olduğu aydın olur. Hər iki gizgahında bu hissələrdə Peyğəmbər s.ə.v-in bir neçə ağ tük var idi. Ənəs radiyallahu anhın bu hədisdə bildirir ki, Peyğəmbər s.ə.v saçlarını boyamazdı. Lakin Əbu Bəkrın boyadığını xəbər verir. Həmçinin Müslimin səhih əsərində yenə Ənəsdən rəvayət edilir ki, lakin Əbu Bəkr və Ömər saçlarını xına və qətəm ilə boyayardı. Ömərin də belə etdiyini xəbər verir. Bu məsələdə sahabilər arasında ixtilaf edilmiş. Kimisi saç saqqalı boyamağı caiz görmüş, kimisi də bunu etməməyi məsləhət bilmişdir. Növbəti fəsildə bu haqda daha geniş danışacağım. Hədisdə xına və kətəm deyilir. Nədir bu? Xına aydındır, saçı boyamaq üçün işlədilən həmin bitkinin yarpaqlarından hazırlanan toz halında sarımtıraq qırmızıya çalar maddədir. Kətəm də həmçinin saçı boyamaq üçün işlədilən bitkinin yarpaqlarından hazırlanan toz halında qaraya çalan maddədir. Bu iki maddəni qarışdırıb saçı saqqalı boyadıqda qırmızı ilə qaranın orta bir rəngi alınır. Bu 38-ci hədisdə Ənəs ibn Malik radiyallahu anh demişdir: Mən Rasulullah sallallahu aleyhi və səlləmin saçında və saqqalında cəmi 14 ağ tük saymışdım. Cəmi 14 ağ tük. Bu ağ tüklər, yadınızda saxlayın, Peyğəmbər sallallahu aleyhi və səlləmin 3 yerində idi. Hər iki gizgahında, alt dodaq şırımında və bir də başında, növbəti hədisdə gələcək, tağında, orta nahiyəsində. Bu hədisi Buxari və Müslim rəvayət edib. Hədis səhih hədisdir. 39-cu hədis Simak ibn Hərb demişdir: Cəbir ibn Samuradan Rasulullah sallallahu aleyhi və səlləmin saçındakı ağ tüklər barədə soruşduqda o demişdir: Rasulullah sallallahu aleyhi və səlləm başına yağ sürtdükdə başındakı ağ tüklər görünməz, yağ sürtmədikdə isə bir neçə ağ tük görünərdi. Hədisi Əhməd, Müslim, Nəsai rəvayət edib. Hədis səhih hədisdir. Burada Rasulullah s.ə.v-in başındakı ağ tüklər o qədər az idi ki, saçlarına yağ vurduqda bu ağ tüklər görünməzdi. Bu o demək deyil ki, Peyğəmbər s.ə.v onu başqa rəngə boyamışdı deyə o ağ tüklər görünmürdü. 40-cı hədis Abdullah ibn Ömər radiyallahu anh demişdir: Peyğəmbər s.ə.v-in saç saqqalında 20-yə yaxın ağ tük var idi. 20-yə yaxın
hədisi ilə 14 hədisi bir-birinə yaxın hədislərdir. Abdullah ibn Ömər, Əbu Abdurrahman, Abdullah ibn Ömər ibn Xattab, Əl-Ədəvə, Əl-Quraşi, radiyallahu anhümə, Rasulullah sallallahu aleyhi ve sellemin az yaşlı sahabelerindendir. Uşaq ikən İslam dinini qəbul etmiş, sonra da atası ilə birgə Mədinəyə hicrət etmişdir. Xəndək döyüşündə iştirak etmiş və ağac altında bəyət edənlərdən olmuşdur. Ən çox hədis rəvayət edən 7 sahabədən biridir. Rasulullah sallallahu aleyhi ve sellemdən 2630 hədis rəvayət etmişdir. İbn-i Ömər radiyallahu anhın fəzilətinə dair bir hədisi qeyd edək. Bacısı Həfsa rəvayət edir ki, Peyğəmbər s.ə.v ona belə demişdir. Həqiqətən, Abdullah əməli salih bir adamdır. Bu hədisi Əhməd İbn-i Macə rəvayət etmiş. Hədisin isnadında keçən Şureyq İbn-i Abdullah Ənnəxay çoxlu xətalara yol vermiş saduq ravi olsa da, lakin digər rəvayətlərlə birgə bu rəvayət səhih sayılır. Muhammed Nasiruddin Albani Muxtasir-i Şəmal əsərində bu hədisin səhih olduğunu demişdir. Qırx birinci hədis və 42-ci hədis. İki hədisi dalbadal oxuyub sonra izah edəcəm. İbn Abbas radiyallahu anhına demişdir. Bir dəfə Əbu Bakır Peyğəmbər sallallahu aleyhi və səlləmə saçların ağarıb, ya Rasulullah dedi. Peyğəmbər sallallahu aleyhi və səlləm də ona saçlarımı Hud, Əl-Vaqiyə, Əl-Mursələt, Amma yətəsələun və İzəşşəmzü quvvirət ağartdı. Deyə cavab verdi. Digər hədistə Əbu Cüheyfə radiyallahu anh demişdir. Sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmə görürük saçların ağarıb, ya Rasulullah dedilər. Peyğəmbər sallallahu aleyhi və səlləm də onlara saçlarımı Hud və onun qardaşları ağartdı, deyə cavab verdi. Qırx birinci hədisi Tirmizi hakim rəvayət etmiş. Hədis səhih hədistir. Silsilətül əhədisi səhih hədə 955-ci hədistir. 42-ci hədis isə Tabarani Mucemül Kəbir əsərində rəvayət etmiş və Muhammed Nasiruddin Albani Muxtasir Şəməl əsərində hədisin səhih olduğunu bildirmişdir. 42-ci hədisin ravisi Əbu Cüheyfə Vahib ibn Abdullah Əs-Suvai radiyallahu anh Rasulullah sallallahu aleyhi və səlləmin az yaşlı səhabələrindən İbn Abbasın yaşıdlarındandır. Burada Əbu Bakır radiyallahu anh Peyğəmbər sallallahu aleyhi və səlləmə saçlarım ağarıb deyəndə tam şəkildə ağardığını qəst eləmir. Yəni saçlarına dən düşüb demək istəyir. Və hədisdə keçən Hud, Əl-Vaqiyə, Əl-Mursələt, Amma yətəsəəlun, yəni Ənnəbə və İzəşşəmsi Quvvirat, yəni Ət-Təkvir bunların hamısı Quran surələridir. Və bu surələrdə qiyamət barədə xəbər verilir deyə Peyğəmbər s.ə.v qiyamətin dəhşətindən saçlarına dən düşdüyünü bildirir. Yoxsa ki, Rasulullah s.ə.v-in saçları dünya işlərinə görə, dünyadakı çətinliklərinə görə ağarmamışdır. Qiyamət günü barədə Uca Allah Quran-ı Kərimin Əl-Müzzəmmil surəsinin 17-ci ayəsində buyurur. Fəkeyfə tətəqunə inkəfərtum yəvmən yəcəlül vüldənü şeybə. Əgər küfr etsəniz, uşaqların saçlarının ağaracağı gündən necə yaxa qurtaracaqsınız? Qiyamət gününün vəsfidir. Qiyamət gününün vəsfi. Həmin gün uşaqların, körpələrin belə saçları dəhşətdən, qorxudan ağaracaqdır. Və Rasulullah sallallahu aleyhi və səlləm bu xüsusda belə buyurmuşdur.
kim qiyamət gününü əyani şəkildə öz gözləri ilə görmək istəyirsə, qoy, izəşşəmsu quvvirat, izəssəmaun fətarat və izəssəmaun inşəqqat surələrini, yəni təkvir, infitar, inşiqaq və buna bənzər surələri oxusun. Hədis səhih hədisdir. Bu hədis, bu fəsildə keçən hədis, Quran-ı Kərimin müsəlmanın həyatı üçün nə dərəcədə faydalı olduğunu bir daha sübuta yetirir. Belə ki, bu surələri oxumaqla adamın həyatı tamamilə xeyrə doğru dəyişir. Allaha olan təqvası artır. Bir çox insanların saçları isə dünyaya bağlı olduğundan, dünya çətinliklərinə görə ağarır, belələrin də vay halına. Bədbəxt insanlardır və Peyğəmbər s.ə.v. də onları bədbəxt hesab edir. Hədislərin birində Rasulullah s.ə.v. deyir, dinarın qulu, dirhəmin qulu və zərzibalı paltarın qulu bədbəxt olsun. Beləsinə bir şey verilsə, razı qalar. Verilməsə, qəzəblənər. Beləsi bədbəxt olsun, azar canından çıxmasın və bədəninə batan tikanı çıxardacaq bir kimsə tapılmasın. Odur ki, qəlblərə şəfa verən Quranı oxumaq gərəkdir. Qəlbinizi düzəltsin. Bir çox müfəssirlərin rəyinə görə Rasulullah sallallahu aleyhi və səlləmə nazil olmuş son ayədə, axırıncı ayədə, Əl-Bəqərə surəsinin 281-ci ayəsində Allah subhanahu wa ta'ala buyurur.